Komandir başla. Kəşfiyyat diversiya qrupunun komandiri. Allah hamı yaşamay olsun. Allah bizləri qorusun. Budur mən qrupundan bir yerdə götürdüyümüz qənimətlər. 44 günlük vətən müharibəsindən növbəti video görüntülər yayımlanıb. Azərbaycan ordusunun kəşfiyyat və diversiya qrupunun əsgərləri düşmən mövqələrə hücum edib, onları qovduqdan sonra əldə etdikləri qənimətlərlə birlikdə bu anları əbədiləşdiriblər. Bu da Kədə bəyimizin fəxri. Urallarını çəkim, qoy görsün. Qoy görsünləri, qoy hamı görsün. Baba, baba, Urallarının biri orada qorxu qaçıblar. Biri burada qorxu qaçıblar. Əzüqaları, hər şeylərini burada qoyur.